Bir kitap mütalaa edildim. Emsal ve Hikam İmam-ül Kazım Acaba biraz dikkatli olalım, çok vakti uzatmayacağım. Demeli İmam Musa Kazım Aleyhisselam'la olan hikmetli sözler veya misallar. İmam misallar çekir. O misalları kitaplardan ulamalar cemlediler, bir kitaba yığır. Demeli misalların özüne de bakanda, imamın çektiği misallara bakanda ya Kur'an ayesidir ya da ki hadislerdir ama başka kelimeyle. Eyni hele təqribən Kur'an ayesi veya hadis hesab eləmək olar. İmamın elmi hakkında hemen bu misal böyük bir həqiqəti açıqlayır. Mən sadəcə olaraq neyin eləyirəm? Kur'an'la hemen bu oxuyacağım imamın belə deyək, bir dəstəklə imam arasında olan söhbəti Kur'an'la bir yerə cəm eləyəcəm. Görək nə olur? Salavat zikr edin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Mənim mərhum Qutb Ravendi nəql edir. İmam Musa Kazım Aleyhisselamla İbn Əbi Həmzə nəql edir. Buyurur ki, İmam Musa Kazım Aleyhisselamın yanındaydım ve dəxələ əleyhi səlatunə məmlukə 30 nəfər qul imamın yanına daxil olur Həbəşdən, yəni qara dərli 30 nəfər idxal olur imamın yanına. Onlardan bir nəfər öz dilində imamla başlayır danışmağa və hədisdə də gəlir ki, fəəcabə Musa aleyhisselam bir lügəti. İmam Musa Kazım aleyhisselam da o şəxsin dilində cavab verir. Fətəəccəbə, həmən şəxs və ətrafında olan 29 nəfər hamısı təəccüblənir ki, axı bu bizim dilimizdə bizdən də daha yüksək səviyyədə bəlağətlə, fəsahətlə, ədəblə danışdı. Adətən, məsələn, belə bir şey deyim də, bax, məscid əhlindən Quran oxuyanlar var. Sərhəddən keçən, məsələn, 100 ərəb. Onun 99-u, belə deyə biraz rəqəmi yaxşı götürək, 95-i Quranı üzündən oxuya bilmir. Amma bizim məscid əhli Quranı üzündən neynəyə bilir, rahat, səlis oxuya bilir. Ərəb olmaq, Quran oxumaq, bacarmaq demək deyil. Baxmır o ərəbdə, onun dilidir, Quranda ərəb dilindədir, amma Quranı üzündən neynəyə bilmir, oxuya bilmir. Yəni, mən bunun şahidiyəm. Ərəb ölkəsində də görmüşəm, Əcəm ölkəsində də görmüşəm ki, Ərəb Quranın qiraətini, təhsilini görməsə, bu Quranı özündən oxuya bilməyəcək. Yəni, Ərəb olmaq, Ərəb dilini bilmək, Quranı bilmək deyil. Xülasə, yəni, Ərəb özü təəccüblənər ki, mən Ərəbəm, Quranı oxuya bilmirəm, amma bu Azərbaycanındır, Quranı məndən yaxşı neynir, oxuyur. Niyə? Çünki onun təlimini. Xülasə, bu 30 nəfər təəccüblənir ki, imam bunların dilində necə danışdı. Deməli, İmam Musa Kazım Aleyhisselam buyurur ki, onun öz dilində ona deyir ki, mən sənə bir miqdar pul verəcəm. Və həmən o puldan da hər o yanında danışırsə, 30 dirhəm verərsən. Hamısı çıxırlar, biri digərinə təəccüblə deyirlər ki, bu bizim dilimizdə afsah minnə bilüğətinə. Bizim dilimizdə bizdən yaxşı danışır. Hadihi ni'mətullahi əleyhə. Bu Allahın bir nimətidir. İndi bunlar çıxıb getdilər. Ravi, deməli, Əli ibn Əbi Həmzə deyir ki, gəldim imamın yanına. İmama dedim ki, Peyğəmbər evladı, gördüm səni. Bu Həbəş əhliyindən öz dillərində danışırsan, imam dedi, bəli. Deyir, axı sən ona nə əmr elədin, onu mən başa düşmədim. İmam deyir ki, mən ona dedim ki, səni bu cənin üzərində vəsi qərar verirəm və hər ay bu şəxslərə 30 dirhəm pul verirsən. Belə bir imam
tövsiyə edir. Və müəyyən kəlmələr mövzumuza aidiyyəti yoxdur. Mövzumuza aid olan hissə budur. Əli ibn Əbi Həmzə imamla danışır və təəccübdən təəccüb əlamətləri bu şəxsin üzündədir. İmam deyir, لَعَلَّكَ عَجِبْتَ مِنْ كَلَامِ اِيَّهُمْ بِالْحَبَشَ Onların dilində danışmağından təəccüblənirsən, İmam Rabiyyə deyir, qutu eyvallah, bəl, ki sən axı orada olmamsan, kimdənsə onların dilin, təlimin, məsələn, kursa gedəsən, müəllim yanında oxuyasan, belə bir şeylərin heç biri olmadan sən onların dilində necə danışırsan, İmam buyurur ki, لَا تَعْجَبْ فَمَا خَفِيَ مِنْ اَمْرِ اَعْجَبْ Bu sən gördüyün təəccüblü deyil, buna təəccüblənmə. Sən bilmədiyin, görmədiyin daha təəccüblüdür. Yəni, bəzi şeylər var ki, mən onları izhar eləməmişəm. O izhar eləmədiyim bu gördüyündən nədir? Daha çox təəccüb doğrar sənin üçün. Məllədi səmi'təhu minni O miqdar ki, sən məndən eşitdin, yəni onların dilində danışmağımı mövzumuza aid olan hissə bu sətirdir. İlla kətair əxədə bil min qarihi minəl məhri qatra. Bir quş dənizdən bir damcı götürür. Bir mənim ki, bunlarla ki, rahat öz dillərində danışdım, belə deyək də, elə bir quş dənizdən bir damcı su götürüb gedib. Buna bənzəyir. İndi bu məsələni imam misalını çəkdi, bu ərəb dilində misaldır. Adətən şəxs o bacardığının hamısını nümayiş etdirməyəndə, təkrar edirəm, şəxs bacardığının hamısını nümayiş etdirməyəndə, cüzi bir miqdar bacardığından göstərəndə kimlərsə təəccüblənərsə, onda ərəb belə bir misal çəkər ki, quş dənizdən bir damcı götürüb, yəni gördüyüm bir damcıdır. İndi Qur'an-ı Kerimdə həmən bu mövzuya aid nə var? Salavat zikr eləyə Peyğəmbər. Allahümme səlli ələ Muhammed Deməli, Əl-Kəhf surəsində 104-cü ayədən ta 109-a qədər məzmun çatdıracaq sizə. Allah Teala buyurur, Həl nunəbbiqun biləxsərinə əmalət. Deməli, əməllərini xəsarətə mübtəla eləyən, əməlləri puç olanlarla sizə danışarmıq. Əlləbi qarla səyyuhun fil həyatı dünya və hum yəxsibunə ənəhum yüksinunə sun'a. Bir onlar güman eləyirlər ki, yaxşı iş görürlər. Amma əslində nədir? Onlar düz iş görmürlər. Yəni, özü şəxs hesab edir ki, bu attığım attım düzdür, mən düz iş görürəm, amma həqiqətdə isə onun bu əməli nədir? Puçdur. Dallə səyyuhun. Deməli, ulaikəlləzinə kəfəru və əyəti rabbihim və liqayih. Deməli, ahirəti və ahirətdən öncə olan şeylərə küfr eləmək. Deməli, ayə çox yığcandı, amma işarəsi dərindir. Liqa rəbbihi, insan dünyasını dəyişəndən bərzər, dilanta, qiyamət gününə qədər və qiyamət günündən sonra. O daxildir liqa rəbbihinin içinə. Amma ayatihi, o ölümdən qabaq olandır. Ayat, peyğəmbərlər, ayat, imamlar, ayat, möcüzələr, ayat, Allaha işarə eləyən hər bir şey. Bunlara deyilir ayat. Həmən bu ayata kimsə küfr eləyərsə, küfr eləmənin mənası ələ salmaq, qəbul etməmək, yüngül saymaq. Bunlar hamısı daxildir bu kəlmənin içinə. Belə olsa nə olacaq? فَحَبِتَتْ اَعْمَالَهُمْ Onların əməlləri puçdir və qiyamət günü onların zərrə qədər çəkisi olmayacaq. لَا نُضِيمُ لَهُمْ يَوْمَ الْقِيَامَةِ وَزْنَ Onların cəzası filandı, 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 filandı. Gəlirik mövzumuza aid olan istəyir. Qul, ləu kənəl bəhru midadə. Quran ayəsi.
Əgər dəniz nə ola mürəkkəb olur. Li kəlimati Rabbi, Allahın kəlmələri üçün. Lənəfidəl bəhru, dəniz mürəkkəb olaraq tükənər, bitər. Qəblə əntənfədə kəlimati Rabbi, Allahın kəlmələri bitməzdən öncə. Ləvciğna bimislihi mədədə, dənizlərə əlavə dənizlər də qoşub mürəkkəb eləsək, onlar tükənər, bitər, amma Allahın kəlməsi nədir? Bitməz. Allahın kəlməsi nədir? İsa nədir? İsa kəlimətullah. Quran ayəsindir. İsa əleyhissalam Allahın neydir? İndi İsa kəlimətullahdır, Muhammed kəlimətullah. Allahümme salli ala Muhammed və ali Muhammed. Bütün məsumlar hamısı kəlimətullahdır. Musadır kəlimətullah. Bütün məsumlar hamısı nədir? Kəlimətullah sayılır. Kəlimətullah bitməz, dənizlər neyniyə? Bitər. Bu nəyə işarədir? Davamiyyətə. Qiyamət gününə qədər Allah kəlməsi nə olacaq? Davam eləyəcək. Kəlmə olaraq da, məsum olaraq da. Deməli, imam deyəndə ki, məndən gördüyün dənizdən bir damcıdır, quş götürmüşdü, həmən elə bu Quran ayəsinin, belə dedi, o pulun başqa bir üzü. Həmən puldur. Onun sağ üzü də, sol üzü də o pulun neydir? Hələ özüdür. Deməli, Allahın kəlməsi məsumdur, Allahın kəlməsi Qurandır. Yəni, belə deyilə, Quran və Əhl-i Beyt Allahın nəyi sayılır? Kəlməsi sayılır. Allahın kəlməsi bitməz, dənizlər nə olar? Bitər, tükənər. İndi imam deyəndə ki, sən məndən gördüyün bir damcıdır, hələ sən məndən görmədiyin şeylər var, görsəydin daha çox təəccüblənərdin. Hələ bu Quran ayəsinin neyidir? Təfsiri, izahıdır ki, imam buyurur ki, biz Allahın neyi, kəlmələri, dənizlər bitər, görünən imamlardan görünən işlər bu qədər ki, bizə çatıb, onlar nə sayılır? Damcı sayılır. İmamlarımız onların Allaha bəxş elədiyi lütfi hələ də izhar eləməyiblər. Allaha and verir, İzzət Cəlalına xatir, bizləri Quran və Əhl-i Beytdən uzaq salmasın. Allaha and verir, İzzət Cəlalına xatir, məscid əhlini hifz amanda saxlasın. Əsgərlərimizi salim, qanim ailələrdə qovuşdursun. Bu Rəcəb ayını Peyğəmbər ümmətinə Allah Teala mübarək qərar versin. Allaha and verir, İzzət Cəlalına xatir, zamanı imamının zuhurunu təcil eləsin. Duaların qəbul müstəcəb olması üçün Peyğəmbər Əhl-i Beytinə salavat.